Azərbaycan Milli Elmlər Akademiyası Gəncə bölməsində görkəmli ictimai xadim, maarifçi, müəllim, ədəbiyyatşünas Abdullah Surun anadandan olmasının 140 və milli mətbuatımızın yaranmasının 148-ci il dönümünə həsr edilmiş dəyirmi masa keçirilib. Cədvərin başlanğıcında iştirakçılar Abdullah Surun Gəncənin Səbzikar qəbristanlığındakı məzarını ziyarət ediblər. Sabziqar qəbiristanlığında həmçinin milli mətnuatımızın banisi Həsən Bəzərdəbəvinin məsləhətçilərindən olmuş Əsgər Ağayevəraninin məzarı da ziyarət edilib. Sonra Azərbaycan Milli Elmlar Akademiyası Gəncə bölməsinin müşavirə salonunda mövzu üzrə dəyirmi masa keçirilib. Bölmənin sədrinin müavini Sara Əzizova və Tədbiri giriş sözü ilə açaraq Abdullah Surun Azərbaycan ədəbiyyatşünaslıq və m arifçilik, o cümlədən mətbuat tarixində xüsusi izə malik olan şəxsiyyət olduğunu diqqətə çatdırıb. Bugünkü tədbirdə səslənəcək çıxışları millətimizin tərəqqisinə xidmət etmiş Gəncənin işıqlı simalarının həyat və fəaliyyətinin öyrənilməsinə daha bir töhfə kimi dəyərləndirib. Sonra mövzular üzrə çıxışlar olub. Azərbaycan Milli Elmlər Akademiyası Gəncə bölməsi Nizami Gəncəvi mərkəzinin direktoru, filologiya üzrə fəlsəfə doktoru Əli Muxtar Muxtarov, Abdullah Surun Azərbaycan ədəbiyyatı və ictimai fikir tarixində mövqeyi, Azərbaycan Milli Elmlər Akademiyası Gəncə bölməsi elmi kitabxanasının müdiri Vüsalə Hüseynova, Abdullah Surun maarifçilik fəaliyyəti Azərbaycan Milli Elmlər Akademiyası Gəncə bölməsi Nizami Gəncəvi mərkəzinin kiçik elmi işçiləri Aynur Mirişli, Abdullah Sur, Əhməd Cavadın gözü ilə Leyla Kərimova, Abdullah Sur və Gəncə Gəncə Dövlət Universitetinin Azərbaycan və Dünya ədəbiyyatı kafedrasının müdiri doçent Səba Namazova, böyük sənət və ədəbiyyat sevdalısı Abdullah Sur əməkdar jurnalist Yazıç, publisist nüshabi Əsəd Məmmədli, Gəncə şəhərində Abdullah Surun adının əbədiləşdirilməsi. Gəncənin siyasi qəzetinin baş redaktoru Rəfiqə Sadiqova, Gəncənin 103 yaşlı mətbuat orqanı, Azərbaycan Yazıçılar Birliyinin Gəncə bölməsinin sədri Xəzangül Hüseynova Abdullah Surunun poetik dünyası. Azərbaycan Milli Elmlər Akademiyası Gəncə bölməsi İctimaiyyətlə əlaqələr şöbəsinin müdiri Zakir Muradov milli mətbuatımızın yaranmasında Gəncədən olan görkəmli ictimai xadimlərimizin rolu Abdullah Surun yaxın qohumu Azərbaycan Dövlət Açrar Universitetinin Fizika və Riyaziyyat kafedrasının müdiri dosent Qalib Ağayev Abdullah Sur haqqında atamın xatirələri mövzuları üzrə çıxış ediblər. Çıxışlar ətrafında müzakirələr aparılıb. O cümlədən Abdullah Surun Azərbaycan pedaqoji elminə gətirdiyi yeniliklərin daha dərindən araşdırılmasının vacibli qeyd olunub. Dəyirəmini masa istər tarixi şəxsiyyətlərimizin xatirəsinin anılması, istər də elmi kütləvi əhəmiyyət kəsb etməsi baxımından olduqca faydalı tədbir kimi qiymətləndirilib.